Gənclər və İdman Nazirliyi ilə Bakı Abadlıq Xidmətinin təşkilatçılığı, AFFA-nın dəstəyi ilə reallaşan Bakı kənd və qəsəbələrinin uşaq futbol komandaları arasında ikinci mini futbol turniri davam edir. Martın 30-da 32 komandanın iştirakı ilə start götürən turnirdə artıq 3-cü turun oyunları keçirilir. Tur çərçivəsində reallaşan maçlardan birində Mehdiabad kollektivi aşağı Güzdək komandası ilə qarşılaşdı. Gərgin keçən maç qolsuz bərabərliyi ilə yekunlaşdı. Nəticələrə görə Mehdiabadlılar yer aldığı C qrupunda birinci, rəqib komanda isə ikincidir. Hamısı məktəbli uşaqlardır bunlar. Məktəbdən seçilmiş uşaqlardır, qəsəbədən seçilmiş uşaqlardır. Yəni, az vaxtda yəni, bu nəticəyə gəlib çıxmaq özü də böyük bir nəticədir, belə demək olarsa. Və inşallah bacardığımız yerə qədər qismət haracandısa, oradan da getməyi arzulayırıq. Biz keçən ildə bu turniri oynamışdıq, keçən ildə bu turnirin üçüncü olmuşduq. Oyunda rəqib qapılarına yol tapmaqda çətinlik çəkən Mehdiabad futbolçuları qolsuz bitən mübarizədən razı qalıblar. Oyunumuz yaxşı keçdi, güclə hazırlaşmışdıq. Əsasən bizim qruplarda rəqibimiz çox güclü idi. Son oyunumuz aşağı Güzdəyə yaxşı hazırlaşmışdıq. Onları da təbrik edirəm. Bərabərliklə 0-0 qaldıq. Biz qrupdan birinci çıxmışıq. Amma axırıncı oyun bizim üçün çox yaxşı idi. Məncə yaxşı hazırlaşmışıq, udmalı idik. Bəzi səhvlərimiz var idi, düzdür. Uda bilərdik bu oyunu, amma bərabərə qaldıq. Qrupdan çıxdıq, yaxşı oldu. Çox qəşəng hazırlaşmışdıq bu oyuna ki, udaq, bərabərə qaldıq. Komandamız çox yaxşı oynayır. Oyunları yaxşı hazırlaşmışıq, amma bərabərə qaldıq. Bu da yaxşıdır. Qrupda birinci çıxsaq, məşqləri 6 bazar edirik. 6 bazar məşqləri gəlirik. Oyunda Əlinin, Yusifin çıxışından çox xoşum gəldi. Ağır məqayda öncə qədər oynayamadım. Məşqlərimiz əla keçir. Məşqlərimizdə bir-birimizlə əla pas oynayırıq. Burada tam icra edəmədik, amma gələn dəfə bunu icra edəcəyik. Yarış haqqında isə düşünürəm ki, yaxşıdır, çempion olmağı hədəfləyəcəyik və gələn dəfə daha yaxşı oynayacaq. Oyun ərzində qapılarını toxunulmaz saxlayan qapçılarsa komandalarının nəticələrində əsas pay sahibləridirlər. Biz qol axtardıq, iki komandanın da hücumu oldu, amma mən öz çıxışımı bəyənmədim heç. Çünki yəni, belə çox top gəlmədi qapıma, son dəqiqələrdə elədiyim sevilə komandama heç əkiliyi qazandırdım və qrupdan birinciliyi çıxdım. Bu oyunda qalib gələ edə bilərik, gəlməyə edə bilərik, dostluq qazanacaq həmişə. Biz 8-də 1-də fəal iştirak edə biləcək. Məsələn, mən özümün orada tacdan ayağından zərbə vurdular, mən bıraxdım. Onda çox bəyəndim özümü. Məsələn, orada dirəyə dəydi, ən axırlarda. Və o pis oldu bizim üçün. Uda da bilərdi onda. Qeyd edək ki, turnirin final maçı mayın 10-da oynanılacaq.